Salam dostlar, şahmat dərslərimizin ikinci hissəsidir. Yenə də bələdçimiz beynəlxalq usta Məhəmməd Muradlıdır. Keçən dərsdən bildiyiniz kimi gediş etmək move adlanırdı. Şah vermək, çek, gördüyünüz kimi şaha təhdid var. Götürmək, figuru götürmək, kapça və ya take deyə bilərik. Və rəqibi şah verdikdə və rəqibin şahının heç bir gediş olmadıqda bu mat adlanır. Mat da ingiliscə checkmate adlanır. Bildiyiniz kimi, bütün idman növlərində olduğu kimi udmaq win, uduzmaq lose və heçsə də draw adlanır.